Bir-birinə möhkəm bağlanmış, açılması mümkün olmayan iplərə düyün deyilir. Siyasətdə də belədir. Qarışıq, həlli müşkülə çevrilən məsələlər düyün adlanır. Onları açmağın isə müxtəlif yolları var. Siyasi düyünlər çox vaxt dilə təslim olmayan dişlərin işə düşməsi ilə həll edilir. Ötən həftə şounun baş rolunda Ermənistan var idisə, bu həftə səhnədə Qarabağ separatçıları və Rusiya sülh məramları idi. Amma finalı Azərbaycan oynadı. Ermənistandan Qarabağa silah, mina, hərbi yüklər daşıyan erməni silahlıları və Rusiya sülh məramları artıq Azərbaycandan xəbərsiz quş da uçura bilməyəcəklər. Məlumdur ki, Laçın Xankəndi yolu faktiki olaraq 4 aydan çox idi ki, separatçıların üzünə qapanmışdı. Bu ərazidə təşkil etdiyimiz ekoaksiyadan sonra separatçıların qol qanadı bağlansa da, sülh məramların yardımı ilə, yəni onların avtomobillərində gizlin şəkildə o yana bu yana keçməyə davam edirdilər. Amma şov bugün sona çatdı. Laçın Xankəndi yolu artıq tam olaraq Azərbaycanın nəzarətindədir. Bu o deməkdir ki, artıq erməni separatçıların nəfəsini bir dəfəlik kəsdik. Bundan sonra nə silah daşıya biləcəklər, nə də istədikləri kimi hərəkət edə. İndi onların bir yolu qalır. Ya qaçaraq Ermənistana sığınmaq, ya da Xankəndidə Azərbaycan əskərinin yolunu gözləmək. Laçın yoluna Rusiya sülh məramları nəzarət edirdi. İndi sual yaranır. Əgər Rusiyalı hərbçilər bugünə qədər Laçın yoluna nəzarət edə bilməyibsə, daha doğrusu öz istədikləri kimi nəzarət edibsə və indi Azərbaycan Laçın Xankəndi yoluna tam nəzarət edirsə, o zaman Rusiya sülh məramları nəyə lazımdır? Azərbaycan təbiətinin gözəlliklərini görüb naz-nemətindən faydalanmaq, Azərbaycan ərazisində at oynatmaq üçün sülh məramlılar və separatçılar bunun həmişə belə davam edəcəyini düşünmüşdü. Amma son söz hər zaman son gülənindir. Qarabağdakı erməni əhalisinin yaşadığı ərazilərdə bugünə qədər baş verən bütün qanunsuzluqlara Azərbaycan özü son qoyub. Halbuki sülh məramlılar vəzifələrini yerinə yetirə bilsəydi, bu qanunsuzluqlar heç olmazdı da. Anlayırıq ki, Rusiya Qarabağda, eləcə də Cənubi Qafqazda öz varlığını saxlamaq üçün sülh məramlarını əbədi bu ərazilərdə saxlamaq istəyir. Hər dəqiqə başı da üç tərəfli bəyanatı misal gətirərək sülhdən danışır. Moskva hesab edir ki, iki ölkə arasında sülh danışıqları yalnız üç tərəfli bəyanata əsasən, yəni Rusiyanın təşəbbüsü ilə səmərə verə bilər. Rusiya üç tərəfli bəyanatı əsas götürürsə, niyə hələ də bu bəyanata əməl edilməyib? Axı bu bəyanatı həm də öz sülh məramları heçə sayır. Erməni silahlılarla birlikdə gündə bir hoqqa çıxararaq. Danışıqlara gəlincə, vasitəçilər prosesi intensivləşdirmək üçün bir-biri ilə nüfuz yarışına girib, bunun nəticə verəcəyinə isə hələ ki ümid yoxdur. Görünən odur ki, Azərbaycan, Prezident İlham Əliyevin mən nəyi, nə zaman və necə edəcəyimizi yaxşı bilirəm fikrindən irəli gələn addımlar atmaqda davam edəcək. Və nəhayət, Azərbaycan çoxdandır ki, gözlənilən və müzakirəsi aparılan Laçın-Xankəndi yolunda nəzarət buraxılış məntəqəsi yaratdı. Dövlət Sərhəd Xidmətinin bölmələri ölkəmizin suveren ərazisində Ermənistanla sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsini qurdu. Bunu Azərbaycanın Rusiya sülh məramlarının gözü qarşısında Ermənistanın ölkəmizin ərazilərində ard-arda törətdiyi təxribatları məcbur etdi. Bir müddətdir ki, Azərbaycan ordusu Laçında torpaq yolları nəzarətə götürmüşdü. Bu həftə məlum oldu ki, erməni separatçılar Rusiya sülh məramlarının yardımı ilə öz məqsədlərini davam etdirmək üçün yeni yol axtarışına çıxıblar. Yeni silah-sursat, mina daşıyan ermənilərin təxribatı nəticəsini də elə ötən gün göstərdi. Üç hərbiçimiz minaya düşərək yaralandı. Bu təxribatlara Azərbaycan səssiz qala bilməzdi. Bütün bunlara eləcə də Ermənistanın karnizor yolundan hərbi yüklərlə dolu konteynerləri Azərbaycan ərazisində daşımasına cavab olaraq ordumuz Həkəri çayı üzərindəki körpünü separatçıların üzünə bağladı və beləcə son təxribatlar Laçın yolunda nəzarət buraxılış məntəqəsinin qurulmasını qaçılmaz etdi. Son ermənilərin təxribatları, yəni bizim icazəmiz olmadan Ermənistandan əvvəl Azərbaycan ərazisinə daxil olmaq, yəni hiss olunurdu ki, onlar biz tərəfdə hələ nəsə qurmaq niyyətində idilər. Və nəhayət yenə də bizim vətəndaşlarımızın, ermənilərin istisal etdiyi minalarda avtomobilimizin partlanması Laçın yolunda Azərbaycanın nəzarət buraxılış məntəqəsinin qurulması düşünürəm ki, tam vaxtı yetişdiyi və onu həyata keçirməyi baş verdi. Kimin xoşuna gəlir gəlsin, xoşlarına gəlmir gəlməsin. Azərbaycan torpağıdır,
Azərbaycan ərazisidir, Azərbaycan sərhədidir və Azərbaycanın orada nəzarəti təmin olunmalıdır və təmin olunur. Nəzarət buraxılış məntəqəsinin qoyulması yoldan Qarabağda yaşayan mülki ermənilərin istifadəsini məhdudlaşdırmır. Əksinə, qanuni və təhlükəsiz gediş-gəlişinə imkan yaradacaq. O ki qaldı separatçılara, revanşistlərə, qanunsuz hərbi birləşmələrə və terrorçulara, onlara Azərbaycan ərazisində yer yoxdur. Biz onlara dəfələrlə izah etməyə çalışmışıq müxtəlif yollarla. Müxtəlif yollarla ki bizim sözümüzlə onlar ya oturup duracaqlar, ya da gördən rədd olacaqlar. Və orada yaşayan onların faktiki olaraq girovuna, əsirinə çevrilmiş erməniləri də rahat buraxsınlar. Mən əminəm ki, Qarabağda hal-hazırda yaşayan erməni əhalisinin əksəriyyəti Azərbaycan vətəndaşlığını qəbul etməyə hazırdır. Sadəcə olaraq bu zəlilər, bu yırtıcı heyvanlar, separatçılar qoymurlar. Qoymurlar ki, bu insanlar rahat yaşasınlar. 30 il bunları girov kimi saxlayıblar. Ermənilərin hər gün artan təxribatlarının, mina terrorunun danışıqlar prosesinə necə təsir etdiyi və sülhün bölgədən getdikcə uzaqlaşdığı, bunun nəyə səbəb olacağı isə belə görünür ki, Rusiyaya bir o qədər də maraqlı deyil. Rusiya Cənubi Qafqazdan çıxmaq istəmir və Rusiya bilir ki, Ermənistan və Azərbaycan arasında sülh olacaqsa, Azərbaycanda artıq Rusiyanın sülh məramlı kontingentinə ehtiyac qalmayacaqdır. Eyni zamanda Ermənistan və Türkiyə arasında sülh olacaqsa, Ermənistan ərazisində 102-ci hərbi bazaya da ehtiyac qalmayacaqdır. Amma Rusiya istəyir ki, bu mexanizmlər onun əlində qalmış olsun. Bölgədə Azərbaycanla Ermənistan arasında vasitəçilik üçün Rusiya və Qərb yarışa girib. Bu yarışın nəticəsində kimin bölgədə olacağı müəyyən ediləcək. Ən son Birləşmiş Ştatlar liderlərin Vaşinqtonda görüşünü təklif etmişdi. Bunun ardınca Moskva görüşün Rusiyada olacağına işarə etmişdi. Kreml hələ ki Xarici İşlər Nazirləri səviyyəsində təmas təklif edir. Bir sözlə tərəflərin bir-biri ilə rəqabəti güc nümayişi bölgədə təxribatlara səbəb olur. Hazırki vəziyyətdə sülhün əldə olunmasında kim iştirakçı olacaqsa, bu gələcək 100 il üçündə Cənubi Qafqazda özünə təsir mexanizmləri təmin etmiş olacaq. Bax, Rusiya ilə Amerika Birləşmiş Ştatları arasında olan rəqabət, onlar üçün rəqabət əslində bundan ibarətdir. Bu cəhdlər nə olursa olsun, Azərbaycan bunların heç birini öz milli maraqları ilə müqayisə etmir və öz milli maraqları kontekstində birini digərindən üstün tutmur. Yəni, bizim prinsiplərimiz var, 5 baza prinsiplarımız var. İrəli sürdüyümüz bu 5 baza prinsip əsasında sülhün əldə olunmasına kim kömək edəcəksə, Azərbaycan onunla da əməkdaşlıq edəcəkdir. Zaman Ermənistanın əleyhinə işləyir. Çarələri bir şeyə qalır, sülh müqaviləsinin imzalanmasını gecikdirməmək. Keçən ilin oktyabr ayında Praqa və Soçi görüşlərində Ermənistan Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini rəsmən qəbul edib və qəbul edib ki, Azərbaycanla Ermənistan arasında sərhədlər 91-ci ilin Almata bəyannaməsi əsasında həll olunmalıdır. O da nəyi göstərir? O göstərir ki, müttəfiq respublikalar arasında olan sərhədlər artıq dövlət sərhədləri sayılır. Beləliklə, bax, bu addımı, rəsmi addımı atmaqla Ermənistan yəni, rəsmən Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyıb. Vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan bugün Qarabağ Azərbaycandır və nida sözlərimizi təkrar etməlidir. Çünki əgər A deyibsə, B də deməlidir.